Bir neçə gün öncə taksi sürücüsü ilə dövlət yol polisi əməkdaşı arasında baş vermiş mübahisə sosial şəbəkənin gündəm mövzusuna çevrildi. Qanunsuz taksi fəaliyyəti ilə məşğul olduğunu və buna görə də mübahisə yarandığını qeyd edilən taksi sürücüsü dövlət yol polisi əməkdaşına üzr istəyib. Gəlirdim, əlimdə telefon, polis əməkdaşı mənə saxladı, sənəti dedi olar, mən də getdim sənəti gətirdim, təqdim elədim, mənə protokol yazdı, sonra da dedi ki, taksi fəaliyyəti ilə məşğul lisenziyam var, mən də dedim ki, yox, yoxdur. Ona görə mənə protokol yazdı, təqdim elədi. Protokolu götürüb maşına gedəndən sonra mən 5 dəfə narkoz keçmişəm, onkoloji xəstəyəm, virus şəkər xəstəsiyəm. Ondan sonra nətər əsəbləşdimsə, beynim nətər dumandansa, qayıtdım, gəldim, polis əməkdaşın təhqir elədim. Söyüşlə təhqir elədim. Mən həmən polis vətəndaşın özüm axtarıb tapıb, ona çoxlu-çoxlu üzr istəyirəm, nə o demişəmsə də mənə qəbul olsun. Kollektiv polis əməkdaşlarına da görə də onlardan da çoxlu-çoxlu üzr istəyirəm. Həmən hadisəndəki kimsə çəkil, efirə qoyub, ona da ayıb olsun. Mən biabr edib qorxum içində, eloba içində özümə yer tapa bilmirəm. Bir qələt də eləmişəm. Məni hamı üzrlü hesab eləsin. Yaxınlaşdığımız taksi sürücülərinin heç biri kamera qarşısında danışmaq istəmədi. Səbəb kimi isə dövlət yol polisinin onlara təzyiq göstərəcəyini bildirdilər. Bir dənəsi qatdı barıma kimi dəbrər çıxıbdı qadir ki, ya məni bağışda, ya həmin o qayıtsın çıxartan işlər. Çəkilmə işidir. Hansı qayıl? Lübov bir dənə gəldi, lübov bir dənə alam. Çeyinlə bilənə belə vurum, görüm o helə qalacaq. Yox, o elə kəsir də. Ey, o fakt, hamı bilir. Sən nə bilirsən, İldırı da bilir, o Mehdi də bilir. Kimə deyəsən onu, hamı kimə, hamı da bilir. Nəqliyyat üzrə ekspert Rəşad Əlzadə kanalımıza müsahibəsi zamanı qeyd etdi ki, taksi fəaliyyətini nəzarət edən dövlət qurumunun yaranmasına ehtiyac var. Eyni zamanda ekspert taksi fəaliyyəti ilə məşğul olan sürücülərin təlim və seminarlara cəlb edilməli olduğunu bildirib. Belə demək olar ki, bu taksi firmaları işə götürdüyü adamların tibbi müayinəsini eləməlidir, gündəlik tibbi müayinədən keçməlidirlər ki, psixoloji və tibbi vəziyyətləri uyğun gəlir bu sürücü gün ərzində işləsin. 8 saatdan artıq işləməməlidirlər, yəni 8 saatdan artıq işləyən adam əlbəttə ki, aqressiv olacaq. Nəinki Daxili İşlər Nazirinin əməkdaşına, sərnişinə, hətta evdə ailəsinə də ailəsinə qarşı da aqressiv olacaq. Yəni, bu tip məqamlar var ki, onların heç biri gözlənilmir. Bunun çıxış yolunu necə etmək olar, onu deyim. Sadəcə olaraq taksi xidmətinə nəzarət qurumu yaranmalıdır və bu qurum xüsusi lisenziyalar verməlidir. Bu qurum, deməli, bu qurum seminarlar keçməlidir və həmin seminarlarda taksi sürücüləri gəlib maariflənməlidir, bilməlidir ki, özləri xidmət etdiyi və bunlara xidmət edən şəxslərlə necə rəftar eləmək olar. Yəni, bu məqamlar var ki, hansı ki, bu məqamları ancaq bir struktur yaranıb, o həmin struktur eləyə bilər. Ümumilikdə götürsək, taksi xidmətləri hal-hazırda xaotik işləyir, yəni koordinasiyalı işləmirlər, hər tərəfdə bir firma açılıb və istədikləri qiymətlə deyirlər, onlardan əlavə də bir dənə yəni qeyri-rəsmi işləyən bir qurum insanlar var ki, yəni bunların qarşısını ancaq bir vahid nöqtəyə yığmaqla həmin o taksi firmalarına lisenziyanı məhz həmin qurum verməlidir ki, həmin qurumun da qanunları onlar üçün keçərli olsun. Yalnız bu şəkildə eləmək olar. Bir konsultasiya mərkəzi yaranmalıdır və taksi xidmətinə həm nəzarət olmalıdır və onların qanunları çərçivəsindən kənara çıxanlar
çıxan taksi sürücüləri və yaxud da taksi şirkətləri sərt cəzalanmalıdır. Başqa heç bir yolla bunun həll eləmək olmaz. Heç bir vasitə ilə bunu həll eləmək, fərdi şəkildə tək-tək həll eləmək olmaz və yaxud da ictimai qınaq etməklə və yaxud da fərdi şəkildə cəzalandırmaqla. Bu kütləvi olmalıdır və dövlət səviyyəsində olmalıdır. Mən düşünürəm ki, bu məsələ həll olunacaq, çünki artıq yetərincə təkliflər var, istər fərdi ekspertlər tərəfindən, istər dövlət səviyyəsində bu təkliflər olunur və mən düşünürəm ki, bu yaxın zamanlarda bu problem həll olunacaqdır.